Ramiz Mehdiyevin milyarder gəlini 134 milyonluq pay. Bank BTB-nin sahibi olan Nigar Mehdiyeva haqqında bilmədiklərimiz var imiş. İndeksazın məlumatına görə onun bankdakı səhmlərinin dəyəri 130,6 milyon manat, rəsmi kapitalının ümumi dəyərinin 133,9 milyon manatıdır. Bank BTB Açıq Səhmdar Cəmiyyətinin səhmdarları haqqında açıq mənbələrdən əldə edilən informasiyaya görə səhmlərin 75%-i Nigar İsmayıl qızı Mehdiyevaya, 19%-i isə Rıza İsmayıloğlu Sadiqə məxsusdur. Nigar Mehdiyeva tibb üzrə fəlsəfə doktoru, dosentdir. Onu da qeyd edək ki, Mehdiyeva Nigar 77-ci ildə Bakı şəhərində anadan olub. 99-cu ildə Azərbaycan Tibb Universitetini bitirdikdən sonra Azərbaycan Tibb Universitetinin Onkologiya kafedrasında aspirant olaraq təhsilini davam etdirib. 2002-4-cü illərdə isə Blokhin adına Rusiya Onkoloji Elmi Mərkəzində tibb elmləri namizədi adını alıb. 2006-cı ildə onkoloji kafedranın assistenti, 2010-cu ildən isə dosent adını